Allah'ın salamı olsun əziz Peyğəmbərimizə və onun pak əhl-i beytinə. Bu nurani Ramazan ayının günündə iftara bir neçə saat qalmış anlarda bütün əziz iman əhlini salamlayıram. Allah hamıya bu ayın içində bol-bol bərəkətlər və bəhrələnmə nəsib etsin. Bağışlanma ayı, mərhəmət ayı, İnsan düzəlməsi ayı, insanın özünü tanıyıb, özünü kəşf edib, özünü düzəltmə ayıdır bu ay. Xoş olsun bu ayın nurani ziyafətindən bəhrələnən və istifadə edə bilən bütün əzizlərin halına. Bu gün əzizlər həmişəki vaxtda deyil, nə o başlanada, nə iftardan öncə deyil. Mühüm bir mövzu ilə xidmətinizə gəlmişəm və düşünürəm ki, bu da bizim bugünkü günün içindəki ən mühüm, ən vacib, belki də ayın içində ən mühüm, ən vacib əslində Allahın lütf elədiyi əməllərdən biridir. Allaha sonsuz şükürlər və həm diliyirik ki, bizlərə bu lütfi inayət edib ki, onun dəyərlərini, onun buyurduqlarını, onun qoyduğu xətləri tanıma və çatdırma ləyaqətini nəsib edib. Cəmil Həsənlinin, Cəmil bəyin bizim 15 dəqiqəlik çıxışımıza olan münasibətini, yazılı haldakı münasibətini oxudum. Bir, elə demək olar, 1-2 saat öncə. Çox təəssüflər edirəm. Mən düşünürdüm ki, Cəmil bəy xəta edib, yanlış edib, fərqinə varmayıb, qəflət edib. Amma onun bu yazısı xəta etdiyinin deyil, yanlışa vardığının deyil. Çox-çox təəssüflər olsun ki, bu yazının ruhu israr üzərindədir və onun əxlaqsız azlıqları müdafiə etməsi, onun əxlaqsız azlıqlara dəstək çıxmasının şuurlu, dərkli, seçimli bir addım olmasını bəyanadı. Cəmil müəllim, mən çox mötədil bir formada, heç bir hədləri aşmadan, heç bir ifrat etmədən, çox mötədil, çox optimal bir formada sizin şəxsiyyətinizi də deyil, şəxsinizi də deyil, etdiyiniz bir əməli tənqid etdim. O əməldə xalqımızın tarixdən gələn və bugün də diri olan bir dəyəridir. İlahi kitabda günah-ı kəbirə böyük günah sayılan bir əməldir. İlahi əzab nazil olan bir mövzu ilə bağlıdır. Sizin dəstəklədiyiniz, sizin müdafiə etdiyiniz bir mövzu Azərbaycan insanının, xalqımızın birbaşa gələcəyi ilə bağlı olduğu üçün və bütün qırmızı xətləri keçmə olduğu üçün öz üzərimdə mənəvi, borc bilib, vəzifə bilib, Allah qatında öz məsuliyyətimi dərk edib, o 15 dəqiqəlik çıxışı etmişdim. Və sizə də çağırış etmişdim ki, mən inana bilmirəm ki, siz elə düşünə bilirsiniz və əgər bir siyasi konyunktura görə bu edilirsə, yanlışdır. Və izahını da vermişdim ki, bu nə milli dəyərlərimizə uyğundur, nə cümhuriyyət ziyalılarının dəyərlərinə uyğundur və bunun Averton pəncərəsi baxımından da sizin bu cür mənfi mövzuları dəstəklənməsinin tribununa çevrilməninizin zərərlərini də çatdırmışdım. Amma çox-çox təəssüflər olsun ki, siz konkret sizə edilən
tənqidlə bağlı deyil, konkret mövzuyla bağlı deyil, konkret o mövzuda ictimai tövbə etmək əvəzinə, konkret o mövzuyla bağlı yanlışınızı düzəltmək əvəzinə, o mövzunun əksinə biraz da bəraət qazandırıb, əxlaqsız azlıqların müdafiənizə biraz da bəraət qazandırıb, üstəlik elə bir əks hücuma da keçib, əks hücum strategiyasını sərgiləmiş olursunuz. Detallara gedirsiniz. Cəmil müəllim, Cəmil bəy, mən detallara getməyəcəyim. Mən Cəmil Həsənlinin siyasətçi kimi keçdiyi yolun trayektoriyasını incələməklə məşğul olmaq istəmirəm. Sayın Cəmil bəy, mən sizə eyni, hətta ondan da artıq verə biləcəyim sualları artırmayacağım. Mən bu 10 illiklər ərzində verdiyiniz bəlli legitimliklərin incələməsinə də qayıtmayacağım. Çünki bu mövzularla bağlı sizi tənqid etmək, yaxud qınamaq, yaxud hansısa ittihamlar irəli sürmək İsteyim və əzmim olmamışdı. Ümumiyyətlə o mövzulara aid, ümumiyyətlə sizin bir siyasətçi kimi keçdiyiniz yola aid, ümumiyyətlə sizin bu məsələlərlə bağlı hansısa bir mövzularınıza aid bir sözüm olmamışdı. Bir mövzuyla bağlı, sizin əxlaqsız azlıqlarla bağlı Azərbaycan tarixçisinə, Azərbaycan aliminə, Azərbaycan axsaqqalına, Azərbaycan eloğlusuna, Azərbaycan elinin adət-ənənələrini həmişə hörmət edən bir şəxsə yaraşdırmadığım üçün, bunu sizə uyğun görmədiyim üçün sizə müraciət etmişdim ki, siz bu əxlaqsızlığın ölkəmizdə adiləşməsinə, bu əxlaqsızlığın ölkəmizə getirilməsində vasitə kimi istifadə olunmanıza razılaşmayasınız. Mənim sizə qınağım, mənim sizə müraciətim ictimai etdiyiniz yanlışla bağlı idi. Əxlaqsız azlıqları müdafiə və bəraət qazandırmanızla bağlı idi. Mənim sizin nə bu 10 illiklər ərzində keçdiyiniz siyasi yolun trayektoriyası ilə bağlı, nə günümüzdə son günlərdə tartışılan virtual kontekstdə olanlarla bağlı sizə suallarım nə o zaman nə indi yoxdur. Yoxdur. Mənim sizə suallarım o anlamda, o detallaşmada yoxdur. Və o 15 dəqiqədə də yox idi. Mənim sizə yalnız bir konkret mövzuda. Nədən Azərbaycan məlumatlısı, nədən Azərbaycan alimi, nədən bir akademist bir insan, nədən bu xalqın içindən çıxmış bir insan, nə onu məcbur edir, hansı ictimai siyasi konyunktur onu məcbur edir, hansı performansı sərgiləmə zərurəti onu məcbur edir ki, o əxlaqsız azlıqlara Allahın lənəti aid olmuş bir azlığa dəstəkçi çıxır və bəraət qazandırır. Mövzu budur, ona görə mövzudan yayınmayaq. Sizin qeyd elədiyiniz detallara gəldikdə, qeydlərə gəldikdə, Azərbaycanda yaşayan hər kəs, ya Azərbaycanda baş verənləri izləyən dünyanın hər yerində olan hər kəs bunun fərqindədir ki, 20 il ərzində bu ölkədə sizin qeyd elədiyiniz və qeyd eləmədiyiniz bütün mövzularda, bütün taleyüklü məsələlərdə bizlər Allahın həqir bəndəsi olaraq bəndə bütün bu mövzularda yetərincə münasibətimizdə olub, yetərincə mövqeyimizdə olub və mən burada ümumiyyətlə heç bir zərurət və faydalılıq görmürəm bənd-bənd sizin o qeydlərinizi
cavablandıraq. Çün Allaha da aydındır bu, xalqımız üçün də aydındır bu və ictimai mühitdə olan hər kəs bunun fərqindədir. Və özü də bu davamlı səbatlı olaraq olub. Hansısa ziqzaqlarla, hansısa cürbəcür funksiyalar yaradaraq yolda olmayıb. Səbatlı prinsiplərə, sədaqət prinsipləri həmişə möhkəm tutma, formaca mülayim halda 2000-ci ildən 2020-ci ilə qədər yanaşmamız, performansımız, baxışımız bu olub və bu gün də belədir. Və ola bilsin sizin bundan xəbəriniz olmasın, halbuki mən düşünmürəm belədir. Siz məsləkdaşlarınızla yetərincə bu mövzuda bilgilənə bilərsiniz. Mənim üçün də böyük bir fərqi yox. Sizin bu mövzuda bilginiz var, yoxdur, məlumatlısınız, məlumatlı deyilsiniz. Çünki biz Allahın razılığı üçün bu işimizi görmüşük və Allahın razılığı üçün də bu işimizi görməyi davam edirik. Bizim bu 20 ildə istədiyimiz Allahın razılığı olub və sizin bu kimi əks hücumlarınızla bizim o təməllər, dəyərlər, əxlaq, mənəviyyat mövzusunda qırmızı xəttləri keçənlərin qarşısına çıxmağımızla bağlı missiyamızı heç cür sarsıda bilməz, heç cür zədəliyə bilməz. Əksinə, bunun lazımlığını, bunun əhəmiyyətini bir qədər də çox anlamış oluruq. Bir qədər də çox anlamış oluruq. Allahdan bu istiqamətdə böyük-böyük müvəffəqiyyətlər və tofiqat və ruhiyyə diləyirəm ki, bütün iman əhlinə, bütün milli mənəvi dəyərlərimizə sahib olan insanların hamısına böyük-böyük Allahdan uğur diləyirəm bu dəyərlərin qorunmasında sabit qədəm olmaqda. Bu baxımdan qeyd elədiyim kimi, detallarla bağlı sizə suallar nəinki yoxdur, sadəcə olaraq mövzumuz o deyil və qeyd elədiyimizlə bağlıdır. O qədər mövzu aydındır ki, yenə də vurğu edirəm, bir dənə də olsun istisnasız ölkədə elə bir ictimai əhəmiyyətli, siyasi əhəmiyyətli mövzu olmayıb ki, biz o mövzuda münasibət bildirməmiş olaq. Amma o indi o qəbir sayağı, o elə ittihamlar irəli sürmə və nə qədər böyük də olsa, həqiqətə uyğun olmasa, elə o zaman o qədər də inanılar prinsipləri, düşünürəm, indi dünya da o dünya deyil, keçməz. Və bunu da sizə yeri gəlmişkən yaraşdırmıram. Bunları qeyd etdikdən sonra onu da vurğulayım ki, bizim heç bir böyük bir iddiamız yox. Allahın kiçik, zəlil, günahkar bəndələri siri bu mübarək Ramazan ayında da Allah bizə bağışlanmamızı nəsib eləsin, onun qonağı olaraq bu ayda bəyəndiyi bəndələrin sırasında başa vıraq inşallah. Korrupsiya ilə bağlı toxunmusuz, heç yaraşdırmıram sizi. Bizi tanıyanlar tanıyır, şəffaf, aydın bir, hər şey ortada olan bir fəaliyyətimiz mövcud, yaşayışımız mövcud və bu istiqamətdə düşünürəm ki, sizin böhtan atmanız da heç cür sizə hansısa bir başucalıq getirmir. Bunu da sizin öz insafınıza bıraxmış oluram. Eldəniz müəllimlə bağlı hissəyə mütləq toxunmalıyam. Eldəniz müəllim sizin illərlə məsləkdaşınız, silahdaşınız, bir yerdə olduğunuz insandır. Azərbaycan insanının ənənələrindən də biri budur ki, çörək kesmiş, oturub durduğu, məsləkdaş olduğu insanlarla, uzun yol keçmiş insanlarla bağlı, hətta razılaşmayanda, hətta tənqid deyiləyəndə bir hədd aşmaz, körpülərin hamısını yandırmaz. Amma düşünürəm, bu Eldəniz müəllimlə öz münasibətlərimizdir və ondan artıq ora daxil olmaq istəmirəm. Yalnız dəyərlər kontekstində o hissəyə də toxunuram.
Ama mevzuyla bağlı siz şahmat üslubuyla düşüyor, vilka koyursunuz. Özde manipülatif, manipülasyon ederek. Sanki iki tane burada varyant var. Sanki eldeniz məlim İslam mücahidi, değil mi? Yox, eğer değilse onda elə hamı bize koşulmalı ve onu qınamalı. Kim dedi ki, eldeniz məlim İslam mücahididir? Harada bu değildi? Bu növbəti həqiqəti əks etdirməyən bir ittiham. Harada o değildi? Sayın Cəmil müəllim, harada değildi ki, Eldəniz müəllim, Eldəniz Quliyev İslam mücahidi? Heç yerdə bu keçmədi. Heç yerdə bu deməmişik bunu. Heç yerdə bu deyilməyib. Və sizin dediyiniz kimi iki variantdan ibarət deyil ki, o İslam mücahidi deyil və deməli elə biz bu dediklərinizdə doğru. Hayır, elə deyil, Cəmil müəllim. Qətiyyən elə deyil. Qətiyyən o cür deyil. Qətiyyən o cür deyil. Eldəniz müəllim sizinlə olan dəyərlərə münasibətlə, əxlaqsız azlıqlarla bağlı, sizinlə şəxsinizlə olan ixtilafına görə, fərqli yanaşmasına görə istifasını təbrik demişəm ona. Onun da detallı davranışları, hərəkətləri, siyasi, ictimai və s. fəaliyyətlərdə, statuslarında, yazılarında, mövzularını ümumiyyətlə müzakirə obyektidir. Hansı tarixdə nə yazıb, sonra necə olub, sonra nə olmayıb, mövzu o deyil. Mövzu bir mövzudur. Siz əxlaqsız azlıqlarla bağlı müdafiənizdə israr görsədib, onlara bəraət qazandırma və dəstəkləmə yolunu seçirsiniz və elan edirsiniz və o bundan sonra istifa verir. Mövzu bu. Buna qədər yazılar, pozlar, statuslar, məqalələr bir ayrı mövzu. Və mən indi bu gün mövzu olmadığı üçün o haqda da danışmaq istəmirəm. O mövzularda da nə müzakirələrimiz olub bizim Eldəniz müəllimlə, digərləri ilə o mövzulara da qayıtmaq istəmirəm. Qətiyyən bir mövzu deyil. Mövzu bir dənədir. Siz tarixçi insansınız, akademist adamsınız. Siz qətiyyən o faktları bir-birinə qarışdırmağın nə qədər zərərli olduğunu bilirsiniz. Qətiyyən qarışdırmayın. Məsələ konkret, mənim irad bildirdiyim bir hissə cəmi var. Sizin əxlaqsız azlıqlarla bağlı net olaraq bildirdiyiniz mövqe, açıqlama və Eldəniz müəllim o açıqlamadan sonra istifa verməsi. Bundan başqa illər ərzində kim nə status yazıb, kim nə məqalələr yazıb, kimlər nə danışıb, onlayn nə danışılıb, virtual nə danışılıb, qətiyyən mövzular bu deyil. Ümumiyyətlə de heç onun müzakirəsi mənim üçün maraqlı deyil. Mənim üçün maraqlı olan budur ki, mənim üçün önəmli olan budur ki, mənim diqqətimi çəkən budur ki, sizin kimi bir insan Averton pəncərəsinin tribunu olaraq durur, eybəcər və Allahın qəzəbinə səbəb ola biləcək bir mövzunu bəraət qazandırır. Və digər bir ölkə ziyalısı buna etiraz olaraq çıxır. Və tarixdə bu qalacaq. Biri buna bəraət qazandırdı, biri buna görə istifa verdi. Mövzu bu. Qalan hamısı təfərrüatdır. Yazılar, pozular, statuslar, filanlar, onlayn, virtual bir ayrı mövzu. Ona görə də Eldəniz müəllimlə bağlı da nöqtələr düşünürəm bu qədər də yetərdi. Özü də ehtiyac görərsə sizin özünüzlə bu mövzuda polemikanı davam elətdirər. Konkret olaraq bu nöqtəyində, bu nöqtəni də vurğulamaq istərdim ki, sizin bu mövqədə olmanız və sizin bu məsələdə də bizim üzərimizə bu cür formada gəlməniz, mən bunu təsadüfü saymıram. Və yazını başlayan zaman da Harvard'dakı təqdimatınızı da vurgulamışsınız. Görsənən budur ki, bəzən filmin əvvəlində bir səhnə varsa, o təsadüfü deyil. Sizin də bu yazınızda o təqdimat da görsənən budur, təsadüfü deyil.
Məhz o cür təqdimatların baş verməsi üçün, məhz sizin belə bir imkanlarınızın olmanız üçün, məhz sizin o Amerika pərəst və büyünləri bunun baş verməsi üçün bu siyasi konyunkturun, bu siyasi performansın, bu siyasi konyunktura uyğun performans sərgiləyə bilmənizin olması üçün bu yanlışlar, bu səhvləri etməniz labüddür. Əxlaqsız azlıqları müdafiə etməniz, buna görə tənqidlə üzləşən zaman ictimai tövbə edib yanlışınızı düzəltmək əvəzinə israr etməniz, üstəlik elə bir az da bu mövzuda irəli getməniz. Bunlar hamısı görsənən odur ki, sizin o elə sərgilədiyiniz olduğunuz bir dividendli və bonuslu vəziyyətlərinizdə həm də bir faydalılığı var. Bir özünə görə həm də bir sifariş xarakterli, yəni bu anlamda sifariş nəzərdə tuturam bir mövzudur. Quds günü ilə bağlı qeydinizə gəldikdə, Sayın Cəmil bəy, mən təəccüblənərdim siz bir yandan əxlaqsız azlıqlara bəraət qazandırasız, digər tərəfdən də gələsiz Quds günündə, dünya məzlumları ilə həmrəylik günündə gələsiz burada da bu mövqeni sərgiləyəsiz. Zaten o baxış və o performansınız mümkünsüz edir sizin gəlib bir günləri dünya siyanizminin və dünya bütlərinin sındırıldığı, sirkələndirdiyi münövrələri tərpədirən bir günlə bağlı, Quds günü ilə bağlı İslam dünyasının yaşatdığı bir günlə bağlı gələsiz siz də bu nurani zümrədə yer alasız. Qeyri mümkün edir. O performansla burada olmaq mümkünsüz. Bunu da işarə etməniz görsənən bu da təbii elə bu da bir nüans idi ki, gerçəkliyi açan bir nüansdır. Quds günü çox önəmli bir gündür. Quds günü İslam günüdür. Quds günü İslam ümmətinin oyanış günüdür. Quds günü Malcolm X-lərin, Eduard Aniyellilərin, mərhum Arbakan hocaların arzuladığı bir və amalları üçün çalışdığı bir gündür və bu bir dəyər mövzusu. Dəyər bir mövzusu. Və Quds günü Qarabağın, Şuşanın, Ağdamın günüdür və biz əminik ki, inşallah Qarabağ və Quds azad olacaq. Və Quds günü o gündür ki, biz İslam ümmətinə Paşanyan kimi dığaların gəlib Şuşaya o hoqqalar çıxartdığını, o cinayətlərini çatdırdığımız bir gündür. Sonda bir daha öz təəssüfümü bildirirəm və düşünürəm ki, bu mübarək Ramazan ayında, bu şəfqət ayında, bu mərhəmət ayında yeri var. Allahdan istəyir ki, hamımıza nəzər salsın, hamımızın günahlarından keçsin, bağışlasın və yenə də həyat davam edir, rejimlər gəlib gedəndir, dünya müvəqqətidir, hər kəs etdiklərinə görə cavab verəcək. Sayın Cəmil müəllim, Cəmil bəy, günah-ı kəbirələrə bəraət qazandırmağa görə də burada da olmasa, yəni siz ictimai qınaqla hətta o arzulanan həddə qarşılaşmasanız da axır əvvəl Allah qatında buna görə cavab da verəcəksiniz. Hər birimiz də öz əməllərimizə görə cavab verəcək. Ona görə mən Allahdan istəyirəm bu ayın içində hamımızı bağışlasın və yenə də bunu da Allahdan dua edirəm ki, sizə də bu kontekstdə, bu mövzuda əxlaqsız azlıqları müdafiə etdiyiniz o xəta və yanlış, o günaha görə sizə də bağışlanma nəsib etsin, sizə də ictimai tövbə nəsib etsin. Allah hamımıza bu günün içində olan bərəkətlərdən bəhrələnmə inayət eləsin inşallah
Hayat devam edir. Hayatın mühim mevzusu haradan geldiğimizi, harada olduğumuzu ve haraya gideceğimizi unutmamak. Hamımız Allah'ın huzurundayız. Allah'tan hamımız için bu yolda inşallah hidayet dileyerek, Allah'tan hamımız için sabit kedemli dileyerek. Var olun. Biz günahkar bende için de aziz iman ehli dualarda unutmuyor. İltimaslı duamız var.